بسم الله الرحمن الرحيم. اللهم كن لوليك حجة ابن الحسن صلواتك عليه وعلى وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرزك ترعى وتمتعه فيها سبيلا برحمتك يا أرحم الراحمين. اللهم صل على محمد وآل محمد. إن شاء الله مجلسimizin daha da nurani olmasından ötürü və bizlər də Allahın izniylə sözlərimizi, fikirlərimizi sizə yetirə bilək deyə üç ucalı Ali Muhammədi sələva sikr elə. Allahümme səllə Muhammed Ali. Dini İslamın qüvvətlənməsi, din düşmənlərinin məhv nabud olmalarına sələva sikr edək. Allahümme səllə Muhammed. Zəman əleyhissəlamın zuhurunun təzirinə, bizlərin ağamızın zuhurunda dəyərli, layiqli iştirakçı olmağımızdan ötürü sələva sikr edərik. Allahümme səllə Muhammed Ali Muhammed. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. الحمد لله رب العالمين بارئ الخلائق أجمعين بائث الأنبياء والمرسلين خالق السماوات والأرضين ثم الصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا حبيبنا حبيب العالمين أبي القاسم محمد. اللهم صل على قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر صدق الله العلي العظيم. السلام عليكم ورحمة الله وبركاته. من siz əzizlərimi, bizi eşidən, dinləyən əzizlərimi salamlayıram və Allahdan bu rəhmət, bərəkət, məqfirət gecələrində cümləmizə Allahın rəhmətinin şamil olması və etdiyimiz duaların qəbul olması və tövbələrimizin Allah dərgahında keçərli olmasını istəyirəm. Və söhbətimizə başlamazdan öncə arxada olan əziz qardaşlarımdan böyüklü-kiçikli hamısından əbust olanların hamısından təvəqqi ricam budur ki, orada nəzarətçilərdən başqa hər kəs əyləşsin. İnşallah hər kəsə iş lazım olarsa, xidmət göstərmək lazım olarsa, qardaşlar, o xüsusi təyin olunan qardaşlar özləri xəbər edər və bir də arxada, yəni yer olmadıqda belə əyq üstə toplanaraq söhbət edib nə əyləşənlərin,
və də ki, bizim fikrimizi yayındırmasınlar. Hər birinizə təşəkkür edirəm. Allah burada xidmət edən və niyyətində, qəlbində bu gecə Allah üçün, məsumlar üçün xidmət etməyi fikrindən keçirən hər kəsi Allah yerin göyün afatı bəlasından qorusun inşallah. Amin. Və mən sözümə başlamazdan öncə bütün böyüklərimdən, əzizlərimdən və xüsusilə bu məclisdə, bu məsciddə hal-hazırda mənim başımın tacı, gözümün nuru və dünyaya gəlmə səbəbi olan sözümlə, ifadəmlə, söyləməkdə belə aciz olduğum əziz atam da iştirak edir. Allah bütün dünyasını dəyişən atalarımıza rəhmət, qalanlara şərəfli, bərəkətli ömür versin inşallah. Əlbət, atam həm böyüyüm, əzizim, həm də bu dinə gəlməyimdə, İslama yiyələnməyimdə ilk müəllimim olub, ilk ustadım olub. 92-ci il, o zaman 7 yaşım vardı Qur'anı təlim edərkən, 92-93-cü illər idi. Və ilk ustadım olduğu üçün də əlbət ustadın qarşısında danışmaq tələbi üçün cəsarətdir. Mən atamdan dönə-dönə özür istəyirəm, öz elə ruhanidir. Elə o danışan yerdə bizə söz düşməz, amma icazəsi ilə inşallah sizlərin xidmətində olacağım. İlk öncə atamdan özür istərəm danışacağım sözlərimə və onun qarşısında cəsarət etdiyimə görə və Həzrət Əli əleyhissalamın bu kəlamı hər zaman atamla bir yerdə olarkən, onun qarşısında söhbət edərkən xatirəmə gələr, yaddaşıma gələr. Ağa Əmirül Müminin Əli əleyhissalam buyurur, Mən arrafəni harfən səyyarəni abda. Hər kəs əgər mənə bir hərf örgədə, mən ölənə qədər ona qul olmam. Atam mənə bir hərf yox, ərəb əlifbasını büsbütünlükdə örgətdiyi üçün mən ölənə qədər də atama qul olsam belə özüm üçün deyirəm, azdır onun haqqını əda edə bilmərəm. Odur ki, bir daha atamdan üzr istəyirəm və icazəsi ilə söhbətə davam edirəm. Bildiyimiz kimi bu gecə bir gecədir ki, bu gecədə həm Qur'an nazil olmuş, həmi Əmirül Müminin Əli ibn Əbi Talib əleyhissalamın şəhadət gecələridir. Doğrudan da insan düşünəndə ki, bu gecə necə bir əzəmətli gecədir, Allahın kəlamının yer aləminə indiyi bir gecə. O gecə ki, Allah əşrəf-i kainat, əşrəf-i məxluqat, sonuncu və yaradılış, bəşəriyyətin yaradılış səbəbi olan Peyğəmbərimizə öz kəlamlarını nazil etdiyi bir gecədir. Və bizim oyaq qalmağımızın neçə bir fəlsəfi izahı və mahiyyəti var. Onlardan biri də ilahi kəlamın, Qur'an-ı Kərimin yer üzərinə nazil olmasını Allahım, yorğun olsam da, yaşım olsa da, bədənimdə narahatlığım olsa da belə, amma sənin kəlamını ayıq olaraq və onun hörmətini qoruyaraq səhərəcən yatmıram. Baxın, insanın bir əzizi uzaq bir səfərdən gələndə yatmaq istəsə də yata bilmir. Allahım, qürbətdə olanlarımıza və xüsusilə vətənimizin keşiyində, qulluğunda, xidmətində, onların sayəsində ki, biz bu asayişdə, bu məsciddə, bütün məscidlərdəki rahat xütbə edərik, sizlər rahat dinləyərsiniz. Allahdan diləyək, Allahı balalarımızı, o qardaşlarımızı ilk öncə yağı şeytanın, düşmənin, o mənfur niyyətli düşmənlərimizin odlu silahlarından və bir də əqlə gələr gəlməz yerin göyün afatı bəlasından Allahı var qorusun. Allahdan diləyək, tezlicə o ilimiz, o günümüz, o qədir gecələrimiz olsun ki,
bu izdihamla, bundan da artıq izdihamla biz işğal olmuş torpaqlarımızda, Qarabağımızda, Şuşamızda, Kəlbəcərimizdə və digər işğal olmuş yerlərimizdə biz bu cür və bundan da möhtəşəm bir şəkildə Allahın kitabının, Qur'an-ı Kerimin nazil olma gecəsini insanlarla qeyd edək inşallah. Doğrudan insan bu gecənin mahiyyətini düşünəndə bəzən dərk edə bilmir. Bəzən elə hadisələr bizim qabağımıza çıxır, yalnız biz onu müşayiət edirik, amma onun həqiqətini dərk edə bilmirik, onun mahiyyətini vara bilmirik. Yalnız və yalnız bizə seyr etmək qalır. Və bu gecədə bu gecələrdəndir ki, aramızda elələri var, axına düşüb gəlir. Məsələn, görüb dostu məscidə gedir, bugün məsciddə oyaq qalırlar gəlir. Eləsi var, qardaşı qardaşını məsələn deyib, gəl yenə evdə yatan eycən, gəl gedək söhbətə qulaq as, namaz qıl yenə, dua elə. Eləsi var, bu gecənin mahiyyətini dərk etməyərək. Elə eşidib ki, əhya gecələri oyaq qalarlar deyə məscidə üz tutub. Amma çalışalım, biz bu gecə, bu gecənin həqiqətini dərk edənlərdən olaq. Çünki Həzrət Əli əleyhissalam buyurur, bəşər beynəl ədəmi, iki yoxluq arasında var olan bir varlıqdır. Aramızda keçən Qədir gecəsində iştirak edə bilməyənlər var. İşi ilə, səhhəti ilə əlaqədar qala bilməyənlər var. Bir bugün, bir də sabah yox, bir gün. Əgər keçən Qədir gecəsində iştirak etməmsən, o yoxdur artıq, əlindən gedir. İndi sən ikinci Qədir gecəsindəsən, varsan. Keçən yoxdur. Və bir gün sonra da hələ ki yoxdur, sən onu qala biləcəksən, qala bilməyəsən, ömür vəfa qılacaq, qılmayacaq bilmirsən. Yəni, sən əyləşdiyin yerdə, hal-hazırda, indi iki yoxluq arasında var olan bir varlıqsan. Odur ki, gərək bu gecənin qədrin biləsən. Bu gecənin keyzindən məhrum olmayasan. Biraz elə azacıq yuxun gəldi, gedim yatım, obri Qədir gecəsi elə əvvəldən axirəcən qalım demə. Bəlkə yatdın elə əbədiyyət yuxusuna getdim. Biz kiməsə burada nəsə arzulamırıq, ha? Amma istəyirəm bu gecənin fərqinə varam. Bu bir gecədir ki, Allah səni mənə lütfü inayət eləyib. O qədər insanlar var. Baxın, elə öz qəsəbəmizdən bir ərkiyana da, adam öz olduğu yerdə bəzən ərkiyana danışa bilər də. 100 mindən artıq əhali sayı olana, məsələn, 2000 çox azdır. Çox azdır həqiqətdə. Gərək bizim bu məscidimiz, yolumuz, cümlə məscidlər, gərək bu gecənin əhmiyyətini dərk etmiş olsaydılar, burada gərək izdihamdan insanlardan yer olmasın. Amma biz ümid edirik ki, inşallah şuurlarda və təfəkkürlərdə yaranan dəyişiklik, sizli, bizli əlbir olaraq Allahın izni ilə həqiqi İslamı təbliğ edərək və əsl Allah bizdən istəyən dinin təmsilçiləri və onun tərəfdarlarından olarıq inşallah. Və biz o münasibəti istədik deyək ki, bir insanın doğması səfərdən gəldikdə onun həmin gecə gözünə yuxu getməz. Məsələn, gecikib hətta hər küçədə qapı ağzında maşın dayananda bir evdən özünü çölə atar elə bilər ki, o gözlədiyi gəldi. Hətta biraz başqa küçədə gedib saxlayanda da bir küçəyə çıxır ki, bəzən bəlkə küçəni səhv salıb, gecə ilə evi səhv salıb. Yəni, bu qədər biz onun intizarında olduq. Və bu gecədə məhz o gecələrdəndir ki, aramızda ibadət etməyənlər də var. Bunu bizlər də bildik, sizlər də. Baxın, bu gecənin cazibəsi onları vadar edib gələ qulaq asalar. Söhbətə qulaq asalar.
Bu Ramazanın mübarəkdə mən neçəsinin şahidi oldum ki, məscidimizdə tövbə edib namaza və oruca başladılar. Allah onların sayını daha da artıq eləsin. Və bugün bir neçəsi bizim aramızda namazı, orucu yox, amma sən və mən kimi əyləşib xütbəyə qulaq asır. Heç düşündünmü? Əgər namazı, orucu yox, onu vadar edən nədir? Axı o gedib yata bilərdi, çayxanada otura bilərdi başqaları kimi. Amma bugün sən və mənimlə birgə Qur'anın nazil olma gecəsini gözləyir. Demək, onun qəlbində iman nuru var. Onun qəlbində artıq iman təsir edib. Amma necə bir güzgü, bir ayna yerə düşdükdə onun üstünü toz bastırda ayna öz şəffaflığını göstərməz, onun üzərinə bir əski, bir parça ilə çəkdikdə öz şəffaflığı qaydan, günahlar həmin əzizlərimizin xanımlardan da var, kişilərdən də var. İbadətdə, itaətdə yox, amma evdən gələn var, qonşudan var, rəfiqə gəlib, dostu, qardaşı, onunla bahəm gəlib, bugün bizimlə əyləşib burada. Həqiqətdə, mən əminəm, bu ikinci Qədir gecəsi namazı, orucu olmadan siz və biz təki sıramızda əyləşibsə, mən əminəm Allahımma təvəkkül edərək böyük ümidim var ki, üçüncü Qədir gecəsi onlar da bizimlə namaza durarlar, bizimlə ibadət edərlər. Çünki onun qəlbindəki, dərinlikdəki imanı onu vadar edib bu axşam bizimlə bir araya qatılan. Amma çalışalım, bu gecə dua gecəsidir. Allahdan günahlarımızın bağışlanmağını istəyək. Bu gecə qəlbimizdə olan kinləri, küdurətləri ataq. Heyv, sət hezar heyv, yüz minlər heyv olsun ki, şeytan bizim qəlbimizdə, bəzilərimizin qəlbində o qədər təsir qoyub ki, biz bu sözlərdir ki, siz əzizlərimizə, əhli məhcidə deyirik. Bizim o küçədən gedib, bizə baxıb rixşən edəndə işimiz yoxdur. Biz əgər özümüzü düzəltməsək, bizə rixşən edəni, istihza edəni düzəldə bilmərik. İctimai islahat fərdi islahatdan keçir. Sən özü düzəltməmsənsə, ailədə söz sahibi ola bilməzsən, ətrafında söz sahibi ola bilməzsən. Ümdə bizim özümüzün özümüzü saflaşdırmaq, özümüzü təmizləməyimiz lazımdır. Sən əgər saf və təmiz olsan, sənin saflıq və təmizliyin sənin çevrənə də təsir edəcək. Amma əfsuslar, bilirsiniz nəyə dedim az öncə? Aramızda görsən elələri var, istər xanımlarda, istər kişilərdə. Acı həqiqət də olsam onu deyirəm, bəlkə qəlbilərinə Allah hər ikisi ki, küslü ola-ola əyləşir ha burada. Bu gecənin əzəmətini dərk eləyə, fəzilətini dərk eləyə. Burdan qalxanda Qədir gecəsinin namazına başlamamış gedə bir-birini qucaqlaya, olanların hamısını geridə qoyar. Görsən ki, bir sırada dayanır, xanım da kişidir. Duayı fərəc oxuyanda İmam-ı Zamanı ilə hamıdan qabaq hər ikisi əlini də qaldırır. Amma elə ki, namazdan sonra ziyarətnamə oxunur, adabı budur ki, hamı bir-bir gələr görüşər də. Görür bu küslü olduğu buradadır, yavaşca bir telefonu qulağına qoyur, məsciddən çıxır, ya bir yolla, bir bəhanə ilə. İnanın, bu rəzalətdən başqa bir şey deyil. Sən bir səhvdə dayanasan, bir günbəz altında bir imam-ı cəmaətə ixtida edəsən, əlini qaldıraraq İmam-ı Zamana eyni salamlar verəsiniz. Amma salamlaşmağa gələndə bir-birinizlə salamlaşmayasınız. Bu rəzalətdən başqa bir şey deyil. Biz bu təvəqqini, bu umacağı biz yolla gedənlərdən ummuruq. Küçədən gedənlərdən ummuruq. Siz əzizlərimizdən ummuruq. Əgər bir məsciddə iki xanım gəlir, dua edir, ibadət edir, amma bir-biri ilə danışmırsa, inanın, o duanın qəbul olmasında, ibadətində özü də bilər,
qəlbən o mənəviyyatı dadmadığı üçün bir süslüyü olar. Bu bir fürsətdir. Bu bir gecədir ki, istər xanımlı kişili, aramızda hər kəs küslüdürsə, o dualar ki, eləyəcək, bükəyə Allah oxunacaq bu gecənin namazları. İstəyirsən bu gecənin feyzinə də eləyəsən, o ibadətə başlamamış elə buradasan, oturmuşsan, bir barış onunla. Qəlbində kini, küdurəti at. Əgər bu gecələr bir-birizlə barışa bilməsəz, növbəti Ramazan el-mübarəkə icən barışmağınız sual altındadır. Çünki bu bir gecədir ki, Allah rəhmətini bu gecələrdə bəxş edib. Bu bir gecələrdir ki, bu gecələrdə dualar qəbul olar, insanların istəkləri qəbul olar, tövbələri qəbul olar, tövbə, istək, dua gecəsidir bu gecələr. Çalışaqın, ömrümüzün dəyərini, qiymətini bilək, qəlbimizdə kin, küdurət bəsləməklə bu gecələrimizi əlimizdən verməyək. İnanın, həqiqətdə ömür çox qısadır, düşündüyümüzdən də qısadır. Sən deyəsən, bəlkə mən sonra ondan barışaram, sonra artıq gecdir, həqiqətdə gecdir. Mən elə atam yaşında olan böyüklərimdən soruşuram, əzizlərimiz məscidimizin o gözəlləri, Allah heç bir eli, obanı, kəndi, xüsusilə evlərimizi o şərəf və ləyaqət daşıyıcısı olan atalardan və iffət ismət sahibi olan analardan kəm əski etməsin heç zaman. Baxırsan, saçları, saqqalları ağarıb. Bir soruşanda ki, axı bu saçınız, saqqalınız necə ağardı? Aha, bir zaman vardı aynanın qabağında, o qara saç və saqqalda ağ bir tük belə görünməzdi. Amma indi ağın içərisində bir qara belə görünmür. Bu qaralar necə oldu sürətlə ağardı? Həzrəti Nuh peyğəmbər bir şəxsiyyətdir ki, tarix yazarlar yazır və Cavir-i Cofi İmam-ı Cəfər Sadıq əleyhissalamdan Həzrəti Adəmdən başlayır peyğəmbərlərin yaşını soruşmağa. Buyurur Həzrəti Adəm 930 il, oğlu Şiis 950 il, sayır-sayır Həzrət Nuh peyğəmbərə yetişəndə buyurur 950 il ki, Quranda onun təbliğ müddətidir. Həzrət buyurur 2450 il, hətta bəzi tarixlərdə 2500 il ömr etdiyi də qeyd edilib. 2500 il, Quran-ı Kerim Sure-i Ənkabut ayə 14-də buyurur, Əuzu billahi minəşşeytanirracim. Və ləqəd arsalna Nuhən ilə qovmihi. Biz Nuhu peyğəmbər olaraq öz qövmünə yolladıq. İllə xamsinə min əlfi am. Min ildən 50 il az. Yəni 950 il Həzrəti Nuh peyğəmbərin təbliğ müddəti olur. Allahın əmrini insanlara çatdırır. Elə ki 2500 il tamam olur. Allahın canalan mələyi Cənab-ı Əzrail, Mələkülmut, ölüm mələyi. Gəlir istir Həzrəti Nuhun ruhunu qəbz eləyə Allah. Bizlərlə onların fərqi bu olar ki, bizə xəbərsiz gələrlər. Amma onları xəbər eləyərlər ki, artıq vaxtı Allahın əmri ilə biz sənin ruhu dərgəh-i ilahiyyə aparmalıyıq. Həzrəti Nuh peyğəmbər günün altından möhlət alır keçə kölgəyə. Kölgəyə keçir, keçəndən sonra Allahın ölüm mələyi soruşur ki, yanı, bu 2500 il ömür necə gəldi keçdi? Az ömür deyil, ha? Təsəvvürü bizə uzaqdır, düşüncəsi bizə uzaqdır. İndi 60-a çatanda birinin ölüm xəbəri deyir, daha nə yaşamalı, gününü görür, dövranını sürüb. 60-da da Fəyidə aşıl fəta sıddinə əmənlə. Ağa Əmirül Möminin əleyhissalam buyurur, əgər bir kişi, bir insan 60 il ömr eləyirsə, fanasval amr tamha qubulləyali, ömrün tən yarısı geciyə düşür.
Allah gecə o peyğəmbər idi, gecə namazını vacib eləmişdi. Sizi bizə heç gecə namaz da vacib eləməyib. 11 rəkat gecə namazı müstəhəb edir, qılanımız barmaq sayı. Gecə bitir, sübhün gün çıxanı icən 2 rəkat sübh namazı 1 saat yarım ərzində əvvəl, orta, axır, harada istədin qıla bilərsən, ixtiyarımıza qoyun. Ümmətin əksəriyyəti qılmır, qılanların da əksəriyyəti sübh namazına yatırıq alır. Ömrün tən yarısı 60 yaşdırsa, 30 yaşı geciyə düşür. 30 ilin Allah sənə keçib, yerdə qalır 30 il. 30 ili görək biz Allaha həqiqi bəndə olduq mu? Ona bəndəçilik etdik mi? Çalışaq. Həzrət onun Peyğəmbər buyurur ki, 2500 il ömrü ilin gündən kölgəyə keçmək təki gəldi keçdi. Yəni o qədər sürətlə. Bir adam bir dönüb geriyə baxanda bu illər necə gəldi keçdi? Bu ömür hara getdi? Heyhat, həqiqətdə. Baxın, bu bir gecələrdir ki, dünyasını dəyişən insanlar bu geciyə həsrətlə baxır. Kaş, sağ olaydım, həmin gecənin feyzindən mən də istifadə edəydim. Amma sağsan, sənin istifadə imkanın olu ola, görürsən, yatırsan. Ya bir oyuna, bir komandanın oyununa bəzən Qədir gecəsini bəziləri dəyişir. Görürsən, izlədiyi, azarkeş etdiyi bir komanda klub oynayır. Gecənin əməlləri yadından çıxır, dualı münazat yaddan çıxır. Ekran qarşısından ayrılmır. İnanın, ömrü tələf eləməkdən başqa bir şeydir. Bu yalnız və yalnız ömrü tələf etməkdir. Amma bu gecələr bir gecələrdir. Mən çalışıram, sözümün əsas hissəsində gecənin mahiyyətin siz əzlərinə söyləyəm və fikrimi sizlə bölüşəm və paylaşam. Həqiqətdə Allah bu gecədə bizə bir bərəkət verib. Mən bir hədis oxuyacam siz əzizlərimə. O ki, eşitmisən və əzbər də bilirsən bu surəni, Qədr surəsini. Mənası nədən ibarətdir? Əuzu billahi minəşşeytanirracim. İnna anzalnahu fi laylatil qadr. Ya peyğəmbər, insanlara söylə, biz Qur'anı Qədir gecəsində nazil etdik. Qədir ölçü, əndazə və mükafatlandırma, hədd təyin etmə bir gecəsidir, təqdir gecəsi. Allah bizim nam-i əmalımızı və birillik əməlimizi və üstəlik bizim qəza və qədərimizi bu gecədə qeyd edər. Allahdan diləyək, bu gecələr Allahın dərgahında bağışlanmış, günahını bağışladan Allah bizdən istədiyi bəndə kimi Allahın o təqdirinə düşən insanlardan olar inşallah. Və Peyğəmbərimizə buyurur, وَمَا أَدْرَاكَ مَا لَيْلَةُ الْقَادِرِ Qədir gecəsinin necə bir üstün gecə olmasını Ya Rasulallah, sən hardan biləsən? Yəni, o qədər bu gecədə əzəmət var, hətta Peyğəmbərimizə belə bildiyindən artıq məlumatlar bu gecədə fəzilətlər olduğundan وَمَا أَدْرَاكَ مَا لَيْلَةُ الْقَادِرِ Ardicə Allah buyurur لَيْلَةُ الْقَادْرِ خَيْرٌ مِنْ أَلْفِ شَهْرٍ Qədir gecəsi 1000 aydan üstündür. 1000 ay hesablamalarımıza görə nə qədər edir? 83 il neçə ay? Düzmü? Niyə 1000 ay məhz olaraq ayədə qeyd edilib? İbn-i Əbbas rivayət edir, buyurur ki, mən Peyğəmbərin məhzərində idim, hüzurunda idim. Həzrətin yanında Bəni İsraildən bir kişinin haqqında danışdılar. Bir nəfər gəldi, söylədi ki, Ya Rasulallah, Allah sənin ümməti və biz ümmətə az ömür verib.
Amma İsrail oğullarına, peyğəmbərlərinin ümmətinə uzun ömürlər verib. Hətta onların içərisində biri olub ki, 1000 ay, yəni 83 il neçə ay Allah yolunda əlində qılınc, kürəyində nizə Allah yolunda cihad edib, vuruşub. Giləyləndi ki, ya Rasulallah, Allah bizim ümmətə 60 il, 70 il ömür verir. Amma onun Allah yolundakı cihadı bizim ömrümüzdən də çoxdur. Allah niyə bəs bizə az ömür eləyib, qısa ömür eləyib, biz o savabları, feyizləri əldə eləyə bilmirik. Axı biz də istəyirik o savabları əldə edək. Muhammed o ali Muhammedə o mürgüləyənlərin mürgüsünü qaçırdan bir ucalı sələma seçirlər. Allahümme səlli ala Muhammed ali Muhammed. İnşallah bir üç ucalı sələvat da tam inşallah elə bilirəm oyananlar. Muhammed o ali Muhammedə üç ucalı Muhammedi sələma seçirlər. Allahümme Bir nəfər Peyğəmbərimizin yanına gəlir, Bəni İsraildən olan bir kişinin başına gələnləri Peyğəmbərə danışır. فَعَجِبُ مِنْ ذَٰلِكَ رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهُ عَلَيْهِ وَآلِهِ عَجَبًا شَدِيدًا. Bu kişinin dediyindən, danışdığı sözdən Peyğəmbər təəccüb edir. وَتَمَنَا اَنْ يَكُونَ ذَٰلِكَ فِي اُمَّتِهِ. Peyğəmbər də arzulayır ümmətinin uzun ömürlü olmasını. Və bu arzu ilə fəqalə ya Rəbbi, üzünü Allaha tutaraq, Rəbbimizə tutaraq, söyləyir, səslənir, cəaltə ümməti aqsarun nas əmarən və əqəlluha əmalən. Ay mənim Allahım, mənim ümmətimi ümmətlər içərisində ömrü az və əməlləri ən az olaraq yaratmışsan. Yəni, ömr az olarsa, əməl də az olar. فَاَعْتَاهُ اللّٰهُ لَيْلَةَ الْقَادِرِ. Ağa Rasulullah buyurur ki, mənim ümmətimi qısa ömürlü və qısa əməlli olaraq xəlq etmisən, amma öncəki ümmətləri uzun ömürlü yaratdığın üçün uzun əməllər də, çoxlu əməllər də ediblər. Allah Teala فَقَالَ لَيْلَةُ الْقَادِرِ خَيْرٌ مِنْ أَلْفِ شَهْرٍ. Bir Qədir gecəsi 1000 aydan üstündür. Hadisədə necə idi? Orada əlləzi həmələl İsraili əssəlah fi səbilillah lək. O İsrailli bir kişi, Bəni İsraildən olan bir kişi ki, Allah yolunda silahını əlinə alaraq 83 il Allah yolunda cihad edib vuruşubsa, ya Peyğəmbər, mən sənin ümmətimə bir gecə vermişəm ki, bir gecədə 83 ildə əldə ediləcək savabı əldə edə bilər. Və bu gecələr itibarı ilə elə ən uzun ömürlü ümmət nəticə itibarında elə sonuncu Peyğəmbərin ümmətidir. Və ardıcə buyurdu, bu təfsir-i Nuru Səqəliyindədir ki, qiyaməti icən bu ümmətdən başqasına bu üstünlük, ya Rasulallah, verilməz. Yəni, biz bu gecədə 83 il Allah yolunda əlində qılınc, kürəyində nizə, Allah yolunda vuruşan, savaşanın savabını əldə edə biliriksə, görün biz necə bir əzəmətli gecədəyik, necə bir gözəl bir gecədəyik. Bu gecə məhz Ramazan ayının bu gecəsinə aiddir. Digər aylarda, gecələrdə sən istəsən də bu savabı, feyzi əldə eləyəsən mümkün deyil. Və bu gecələr bir gecələrdir ki, Ağa Əmirül Müminin Əli əleyhissəlamın şəhadət gecələridir. Bir gecələrdir ki,
İmam-ı Zaman əleyhissalamın qəmli, qüssəli, kədərli gecələridir. O gecələrdir ki, zamanə imamı ağlayar, atası Əmirül Mömininin şəhadətinə, hüzününə, onun qəmlə, qüssəsinə. Hədislərdə varmızdır, Mə minna illə məsmum əv məktul. Məsumların hansına baxsın, ya zəhər vasitəsilə, ya şəhidliklə onları qətlə yetiriblər. Ya zəhərliyiblər, ya şəhadətə yetiriblər. Burada istəyərdim siz əzizlərimə bizdən soruşulacaq bir suala cavab verim. Sual verirlər, əgər Həzrəti Əli əleyhissalam öz şəhadətindən xəbərdar idisə, o ki, Peyğəmbərimiz Şəbaniyyə xütbəsini oxuyanda Ağa Rəsulullahdan soruşur Ağa Əmirül Müminin Əli əleyhissalam ki, Ya Rəsulallah, ma əfzəlül əmal fi hazə şəhər? Bu ayda ən üstün əməl nədir? Həzrət cavabında buyurur, Əl-vərəu əl-məharimillah. Allahın haram etdiklərindən insanın özünü qoruması, özünü saxlaması. Və bunu dedikdən sonra Peyğəmbər Fəbəka başlayır ağlamağa. Ağa Əmirül Müminin Əli əleyhissalam buyurur ki, Əm oğlu ya Rəsulallah, axı niyə ağlayırsan? Sənin ağlamağına səbəb nədir? Səni nə vadar edir ağlayasan? Buyurur ki, Əm oğlu Əlican, mən o anı görürəm ki, Əşqəl əvvəlin yaradılışlar içərisində ən bədbəxt bir insan mihrab-ı ibadətdə sənin başına zərbə vurur və sənin başının qanı üzvə yaxılır, yayılır. Və o zaman Ağa Əmirəl-Müminin Əli əleyhissalam, Ya Rəsulallah, həmin anda mən dinimdə salim qalacaqammı? Allahımın məndən istədiyi şəkildə dünyamı dəyişəcəmmi? Deyə cavab verir. Bəli, əmoğlu Əlisan. Vaxtını və məkanını Peyğəmbərimiz Mövla Əmirül Müminin Əli əleyhissalama deyir. Burada bir sual yaranır. Əgər həmin gecə ki, Əmirül Müminin Əli əleyhissalam bilirdi, onun qatili Məlun İbn-i Mülcəmi Muradi idi. Lənətullahi əleyhim əcmain. Bilirdi ki, onun qatili odur, niyə onu qətlə yetirmədi? İslam dinində cinayət hadisəsi baş vermədən, törənmədən heç bir zaman ona hökm kəsilməz. Həzrət Əli əleyhissalam onun qatilinin İbn-i Müncəm Muradi olmasına baxmayaraq, ona müəyyən hədlər, müəyyən hökmlər çıxarmış olsaydı, insanlar bu ki, bunu etməyib, hardan bilirsən deyə ittihamlar edərdilər. O bir gecə idi ki, Həsən ibn-i Cəhm adlı bir ravi qalə qultur lirrıza əleyhissalam. Hirmən İmam Rıza əleyhissalama dedim ki, İnnə əmirəl müminin ələ əleyhissalam qad ərəfə qatiləhu. Həsən ibn-i Cəhm, mən bir gün İmam Rıza'ya özüm sual verdim. Dedim ki, ay bizim ağamız, Həzrəti Əli əleyhissalam ki, öz qatilini tanıyırdı. Üstəlik, vəlleylətəlləti yuqtəli fiha. O gecədə ki, qətlə yetiriləcəkdi, həmin gecəni də bilirdi. Ravi çox mühüm suallar soruşuva İmam Rıza'dan. Həmin qatilini tanıyır. O gecə ki, qətlə yetiriləcək, onu bilir. وَالْمُوْزِ عَلَّذِي يُقْتَلِ ف۪يهِ O yer ki, orada qətl olunacaq, oranı da bilir, məkanı da bilir, mihrabı da bilir. وَقَوْلُهُ لَمَّا سَمِعَ سِيَاهَ الْإِوَازِ فِطَّار سَوَائِهُ تَتْبَعُهَا نَوَائِهِ Peyğəmbər ki, Həzrət Əli əleyhissalama bu ayın şəhidi olasın, Ramazan ayında şəhid olasın xəbərini vermişdi. Gecə o gecə idi ki, öz kiçik övladı Ümmü Gülsümün evində qalmışdı həmin gecə. Zərbətləndiyi gecə, keçən gecə. Ən kiçik övladı Ümmü Gülsümün evində qalmışdı. Həzrət
həmin gecə Ümmü Gülsümdən də hədis və qovli Ümmü Gülsüm qızı Ümmü Gülsümün sözü deyir, atam çıxardı çölə, girərdi içəri, çıxardı çölə, səmaya baxardı, ulduza baxardı, deyərdi, inna lillahi və inna ilayhi raciun. Deyəndə düz deyil, vaxtı elə həmin vaxtı, artıq mən getməliyəm. Həzrət çıxardı çölə, səmaya nəzər yetirərdi, ulduza baxardı, deyərdi, inna lillahi və inna ilayhi raciun. Ümmü Gülsüm deyir, mən atamı bu cür görəndə dedim, ləvsəlləytən leylə daxilən nadar və amarta qeyrək yüsəlli bin nas. Atacan, olar mı gecə sən namazı evdə qılasan, məhcidə getməyəsən? Artıq bu balaca körpə qızı da Ümmü Gülsüm atasının nigarançılığını hiss etmişdir. Olar mı atacan, ləvsəlləytən leylətə daxilət dar? Bu gecə namazı evdə qılasan, və əmərta qeyrək yüsəlli bin nas. Başqası geçsin cəmaat namazında iştirak eləsin, fəəbə əleyha. Qızı Ümmü Gülsümə dedi, qızım, yox, bu gecə mən getməliyəm. Bu gecədir ki, gərək bu gecəni özüm gedəm. Və kəsərə duquluhu və xurucuhu tilkəl leylə. Süb namazını icən çox çölə çıxardı, girərdi. Gələrdi. Həmin gecə bir gecə idi ki, Ağa Rəsulullah ki, şəhadət xəbərini vermişdi həmin gecə. Ümmü Gülsüm deyir, atam həmişə evdən çıxanda zülfüqarı ilə çıxardı, qılıncı ilə çıxardı. Amma qapıdan çıxanda gördüm atam qılıncsız, zülfüqarsız çıxır. Həmişə zülfüqarla çıxardı. Amma bu gecə nədənsə atam zülfüqarsız çıxırdı evdən. Və üstəlik gördüm evdən atam çıxanda o həyətin o heyvanatı, həyətdə olan qazlar və başqa həyət heyvanları Həzrətin əbasından yapışır və Həzrət orada bir söz söyləyib, tarixə düşüb, buyurdu, Savaih tətbauha nəvaih. İndi heyvanların seyhələri onların səsləridir. Bunun ardıca onların nohələri, onların şüvənləri, onların qəmləri, qüssələri baş verəcək. Həzrət bu sözü ilə gedərkən şəhadətə, mehrab ibadətdə şəhid olmasına işarət edirdi. Vaqad arafə ənnə ibnə mülcəm lə'anəhullah qatiluhu bisseyf. Həzrət məhcidə daxil olanda Həsən ibn-i Cəhm İmam Rızadan soruşur. Deyir, Həzrət məhcidə girəndə gördü onun qatili yatır. Gəlir qatilini özü oyadır. Qatilini oyadır. Qana hada mimma ləm yəcüz taarruzu. Fəqalə dalikə qan. İmam Rızadan bunu soruşur. İmam Rıza deyir, bəli, bu dediklərin hamısı olub. Dediklərin olub. Və lakin məh. Xayyərə fi tilkəl leylə li təmzimə qadirullah əzzə və cəl. Həsən ibn-i Cəhm deyir, bunları ki, Mövla Əli bilirdi, niyə bilə-bilə bəs şəhadətə razı oldu. Allahın təqdirinə onlar təslimdir. İmam Rıza buyurur ki, o qalmaqla şəhadət arasında ixtiyar sahibidir. Allahın təqdirinə təslim olaraq, Allahın təqdirinə təslim olaraq İmam Əli əleyhissalam şəhadəti seçim etdi və Allahın o fənafillah məqamına yetişmək üçün şəhid olmasını seçim etdiyindən qatilini, yerini, qətil vaxtını bilməsinə baxmayaraq onu seçim etdi. Doğrudan da biz bir gecəni yaşayırıq ki, bu gecə Peyğəmbərlə eyni nurdan xəlq olan bir şəxsiyyət ki, Ağa Rəsulullah miraca gedərkən bir yerə yetişdi, Allahın ölüm mələyi Cənabi Mələkül Mautla qarşılaşdı Əzrailə. Cənabi Əzrail salam verdi və Həzrəti Əli əleyhissalamın halını soruşdu. Keyfə Aliyyün, Əli necədir? Ağa Rəsulullah dedi ki, buyurdu,
Ya Əzrail, sən əliyini hardan tanıyırsan, nə zaman tanıyırsan? Buyurdu ki, ya Rasulallah, Allah mütəal ki, məni xəlq elədi. Allah məni xəlq eləyəndən sonra bütün ruhları almağı mənə həval etdi. İki ruhdan başqa. Ruhukə və ruhu Aliyin. Sən və Əliyinin ruhunu almağı mənə həval eləmədi. Mən Əliyini o zamandan tanıyıram. Mən Əliyini o vaxtdan tanıyıram. Biz belə bir Mövlanın, ağanın şəhadət gecəsinə cəm olmuşuq. Mövla Əli doğrudan məsumların atası və bu sözlə istəyərdim sözlərimi bitirəm və siz əzizlərimizlə birgə bu gecənin əməllərinə başlayaq. Doğrudan Mövla Əlinin vilayəti bizə fəxirdir. Bir nəfər gəlir İmam-ı Cəfər Sadıq əleyhissalamın yanına. Çox eşitməni şəxsən, hər dəfə deyəndə özüm feyz alaram bu hədisdən. İmamın yanına gəlir, buyurur ki, ya Seyyidənə, ya Mövlana, dua elə mən əhli behişt olum. Dua elə mən behişdə gedim. Böyük iddiada imamın dilindən behişti imzalada birisi. Ya imam, dua elə mən əhli behişt olum. İmam buyurur, axı sən niyə mənə demirsən, məndən istəmirsən ki, mən dua eləyim, sən behişdən çıxmayasan. Bu qalır ki, axı mən hardan bilim əhli behişdən. Axı mən bu iddiada ola bilmərəm, mən əhli behişdən. Həzrət təbəssüm edərək buyurur ki, biz əhli beyti sevmək, behişdə olmaq. Əhl-i beytin məhəbbət və mərifətini qəlbində gəzdirmək, bəsləmək əhl-i behişt olmaqdır. Sən məndən istə dua edim ki, ölərki günə dək, ölərki ana dək əhl-i beytin sevgi, məhəbbəti sənin qəlbindən çıxmasın. Allahdan diləyək, ölərki günümüzə dək Allah bu sevgi, məhəbbəti bizim qəlbimizdən heç zaman almasın inşallah. Və doğrudan da Mövla Əli əleyhissalam bir şəxsiyyətdir ki, bizim dilimiz acizdir həzrəti olduğu kimi vəsf etməkdən və bizim şuurlarımız da qüsurludur onu olduğu kimi dərk etməkdən. Gər xuda ara ömrə ibadət kuni, Kəhvə ra sədbar ziyarət kuni, Gər hübbi Əli nə buvət dərdilət, Ateş buvət Suzəndi buvət mənzilət. Gər xuda ra ömrə ibadət kuni, əgər ömrün boyu Allaha ibadət edəsən, Kəbə ra sədbar ziyarət kuni və Allahın ev olan Kəbəni də 100 dəfə ziyarət edəsən, hübbə Əli gər nə buvət dərdilət, əgər Əli məhəbbəti, Əli sevgisi sənin qəlbində olmasa, atəş suzəndi buvad mənzilət. Qəbrin ilk gecəsi od tutar, alovlanar qəbrin yanarsan. Allahdan diləyək, Allah ağamız Əmirül Möminin Əli ibn Əbi Talibin bu məhəbbətini, bu sevgisini bizim qəlbimizdən heç zaman almasın. Amin. Bir gün Ağa Rəsulullah vəsiyyət elədi, buyurdu ki, əm oğlu Əlican, bəşirli şiatik, öz ardıcılarıva, öz davamçılarıva bu müjdəni ver ki, ənə şafi uləhum yovməl qiyamə. Qiyamət günü onlara şəfaət edən, onların darda qaldığı bir halda yardımlarına gələn mən olaram. Və bəşirli şiatik, ardıcılarıva, davamçılarıva bu müjdəni ver ki, İnne melekel mevt le yatarahhamu ala şiatike kema yatarahhamu ala al-enbiya. Sənin həqiqi davamçılarına Allahın can alan mələyi can alan anında öncəki peyğəmbərlərə necə davranıbsa o cür hörmətlə, nəvazişlə davranar. Baxın, Allah bizə necə bir dəyər məqam verib.
Odur ki, bu gecənin inşallah əməllərindən binəsib olmayaq deyə və həqiqi tövbə edənlərdən olaq və aramızda əgər küslü olanlarımız varsa, biz əmələ başlayınca bir neçə dəqiqə inşallah dua fasilə yarananda bir fürsət tapsın, elə oturduğun yerdə bir sən böyük də olsun, elə kiçikliyi öz üzərinə götür, bu gecə Allah səni çox ucaldar, yüksəldər. Sən demə ki, onu mənim qəlbimə dəyib, o gərək gəlsin məndən üzrxahlıq eləsin. Xanımdır fərq eləməz, kişidir fərq eləməz. Çalış qəlbi pak və təmiz şəkildə ibadətə başlayasan, inşallah ümid eləyirəm aramızda olmaz, olsa da bu gecənin qəniməti olar da, bəlkə bu günahkar vücudumuzla, bu yorğun səsimizlə, sizi yoran səsimizlə əgər təsiri olubsa, sizdə qəlbinizdə bir nuraniyyət bəxş edibsə, bunu edin və Allah da əmin olasan, elə bu gecə sənin mükafatı verər. Muhammed o ağalı Muhammedə, üç uzalı Muhammedi sələbə səkir edər. Allahümmə səlli əla Muhammed və ali Muhammed. Allahümmə səlli əla Muhammed və ali Muhammed. Allahümmə səlli əla Muhammed və ali Muhammed. Və acil faracağım. İnşallah bu gecənin ilkin əməli indi hal-hazırda edərik. Düzdür, müstəhəbbi namazdır, iqtida olmaz. İnşallah səs vasitəsilə bircə aram-aram bahəm qıları. İki rəşət namazı var. Aramıza qatılan əzizlərimiz namazın qaydasını bilməsələr də, sözlərini bilməsələr də kimlərlə gəlibsə bir neçə dəqiqə fasilə verərik. Dəst namazları yoxdursa qaydasını da bilmirlər, amma aramızdakı əyləşiblər, o dostlar, o dostlarla bahəm dəstəmazxanada onları dəstəmaz alsın, sözləri deyə bilməsində sıradadır dayan. O qəlbindəki nur ki, səni bura qədər gətirib, elə sən ilkin qədəmi, addımı at yenə, sözü də bilməsin, inşallah əyləş sıramızda bizlə rükiya, bizlə qunut, bizlə səcdiyə, inşallah elə sübh namazında da bahəm olsun, gün ortanı da kimsə yox, elə özün azanı eşidəndə məscidə gələrsən. Peyğəmbər alı Peyğəmbərə sələvə alsın ki, elə. Biz salavatı çox çəkməklə vaxtımızı uzatmaq istəmirik. Ya o mürgüləyənlərin yuxusunu qaçırtmaq üçün biraz məcburuq ki, hərdən salavatı biraz çox deyək. Həm savab aparaq, həm də ki, siz bizi gördüyünüz kimi biz biraz əyqust olduğumuz üçün o mürgüləyənlər, o baxanlardan tez nəzərə çarpır deyə mən də boynuma borc bilirəm ki, salavatı biraz tez-tez çəkdirim inşallah. Namazın qaydasını siz əzizlərimizə elan edirik. İki rəkət. Əs-salah, əs-salah, əs-salah. Bu gecənin namazını və yaxud da Qədir gecəsinin namazını qılıram. Qurbətən ilallah. İqtida etmirik. Vacibi namaz deyil. Bir həm, həmd surəsi. 7 dəfə də İxlas surəsi. İkinci rəkətdə də bir Fatihə, yenə ardıca 7 dəfə İxlas surəsi. Namazı qurtardıqdan sonra deyəcək, zikri var, Əstəğfirullah Rabbi və ətubu ilək gerisini davamına. Amma ilkin mərhələ olaraq, indi ola bilər, sən istəyəsən biraz tez durub qılasan, məsələn, cəmaatla qılanda biraz gec olar, məsləhət olar ki, çox da vaxtımız gedmir. Bahəm o aramlığı, qaydanı qorumaq üçün hamımız birgə inşallah iqtida eləmədən, amma sözləri bahəm eləyə bilsin, səsü də bizim səsə qatasan, heç bir müşkülü də yoxdur. Elə ucadan deyərsən, yanındakı həm surəni bilməz, İxlası bilməz, elə 7 dəfə deməklə o da inşallah öyrənər.